əvvəlcədən məlum idi ki, əgər ölkədə iqtisadi sistemin dəyişməsi üçün cəhdlər olmasa, ölkədə normal, liberal iqtisadiyyat qurulmasa, azad rəqabət yaradılmasa, deməli, o zaman korrupsiya ilə mübarizə aparılmasa, monopoliyanın qarşısı alınmasa, dövlət büdcəsi indiki sosial siyasəti köklü şəkildə dəyişməyə imkan verməyəcək. Baxın, indi pul lazımdır bütün bu sosial sərəncamları həyata keçirmək üçün. Biz təkidlə tələb eləyirik ki, uşaq pulu bərpa olunsun, uşaq pulu verilsin insanlara. Biz tələb eləyirik ki, təkcə 10 min dollara qədər yox, daha artıq kredit olanların da devalvasiyaya görə kompensasiyası verilsin. Biz tələb eləyirik ki, elektrik enerjisi və qaz üçün limitlər ləğv olunsun. Biz tələb eləyirik ki, ilin günün bu vaxtında qiymətlər bu qədər artırsan, pensiyalar, maaşlar da artırılsın. Əlilliyə görə müavinətlər artırılsın, tələbə təqaüdləri artırılsın. Bunların hamısında biz haqlıyıq. Amma hökumət necə bunu ödəməlidir? Baxın, məsələn, biz ilə hökumət tutaq, hökumətin yerinə bizik. Bu qədər pul hardan tapılmalıdır? Mən izah edeyim, əziz həmvətənlər. Deməli, bu qədər pulun mənbəsi söhbət əlavə milyardlardan gelir. Hal-hazırda iki yerdən gələ bilər. Deməli, pulu o zaman, demək, büdcədə xərclənəcək pul artır ki, ya o çox toplanır, ya da düzgün istifadə olunur. Baxın, deməli, burada axtarmaq lazımdır. Əvvəla, həmin o birincisi, o kölcə iqtisadiyyatı vergiyə, rüsuma cəlb olunmaqla büdcənin gəlir hissəsi artmalıdır. Bunu eləmək istəmirlər, axı özlərinindir. Həmin o 67% ki var, demək, kölcə iqtisadiyyatı. Biraz əvvəl mən dedim ki, ona vergilər nazirinin də gücü çatmaz ki, həmin iqtisadiyyatı vergiyə cəlb eləsin. Eləcə də demək, kömbüşdə və başqa qurumlarda. Deməli, ona dəyə bilmirlər. Xərclənmə bəs. İndi baxın, ilin günü bu vaxtında ölkədə yüz minlərlə insan aclıqla imtihan olunur. Amma siz baxın, görün o keçmiş Moskva prospektindəki nazirliklər üçün nəzərdə tutulan ofislərin birində iş dayanır. 6,4 milyard manat ancaq bu ilin büdcəsində tikinti təmir işlərinə pul ayrılıb. Nəyimizə lazımdır? Azərbaycanda o qədər son illərdə yeni ofislər tikilib ki, böyük rahatlıqla onların xeyri hissəsini boşaldıb satmaq olar xarici şirkətlərə, həmin nazirlikləri, komitələri də başqa boş binalara yerləşdirmək olar. Amma yox, yeni-yeni dəbdəbəli ofislər tikilir. Olanlar təmir edilir. Nə məqsədlə edilir bu? Çünki həmin o 6 milyard 400 milyon təmir tikintiyə ayrılmış vəsaitin heç olmasa 70%-i yeyiləcək. Yəni 4 milyarddan artığı. Bu bir mənalı. Adamlar özlərinin korrupsiya büdcəsini kəsmək istəmirlər. Yaxşı, insafınız olsun. İndiyə qədər görün bu illərdə nələr əldə eləmişsiniz. Bayaq siz dediniz ki, hətta bir rayon məhkəməsi hakiminin belə artıq Polşada obyekti var. Bir icra başçısının belə əmlakının sayı hesabı yoxdur. Bir deputatın belə artıq dünyanın bir neçə ölkəsində biznesi var. Azərbaycanda artıq səhifə-səhifə gedir onun biznesinin siyahısı. İnsafınız olsun axı, gərək indi bu vaxtda mı siz korrupsiya ilə məşğul olasınız? Həmin o 4 milyardlıq korrupsiya büdcəniz azı var, ancaq təmir tikinti sahəsində. Nə olar ki, onun tutaq ki, ya ondan imtina eləyəsiniz, ya da ona gücünüz çatmırsa, nəfsiniz imkan vermirsə, heç olmasa yarısından imtina eləyəsiniz. 2 milyard odan rahat pul azad oluna bilər. Amma yox, deməli, nə korrupsiyadan qazanmaq istədiklərindən imtina eləmək istəmirlər, nə vergidən, rüsumdan yayınmaq istədiklərindən imtina eləmək istəmirlər, nə azad rəqabətə əlavə oyunçuların bazara girməsinə imkan vermirlər, nə xarici sərmayənin ölkəyə gəlib rəqabət yaratmasına, xarici bankların gəlib ucuz kredit verməsinə imkan vermək istəmirlər və təbii ki, pul çatışmır. Axı, özlərinin nəfsini təmin eləməyə Azərbaycan güclə yetir. Bunların ki, bu qədər nəhəng nəfsi var, bu nəfsi təmin eləməyə Azərbaycanın iqtisadiyyatı ancaq çatır. Və ona görə də deyirlər ki, sizə pul qalmır. Bilirsiniz, Azərbaycanın iqtisadiyyatının bu qədərə gücü çatır. Elə bu qədər də biz özümüz yiyə bilərik. Siz də gedin o qəpik quruşunuzu alın. İndi o əlillik, birinci qrup əlillik üçün müavinəti 150 manata qaldırmışıq. Siz
Şükür növbəsinə durun orada, minnətdarlıq növbəsinə durun orada. Siz o 150 manatı da almaya bilərdiniz. Dünənə qədər canınız çıxırdı, 83 manatla yaşayırdınız. İndi də gedin, şükür eləyin, canımıza dua eləyin ki, biz sizin o pulunuzu 150 manata qaldırmışıq. Bax, hökumətin bu millətə yanaşması bundan ibarətdir. Azərbaycan həkiminə deyir ki, bilirsən nə var? 240 manat maaşını al, göz yummuşam sənə, get xəstənin əlinə bax. Ona yazılacaq dərmanları saxtalaşdır. O işlə özünə pul qazan, bu qədər yetər. Müəllimə deyirlər ki, 180 manat, 200 manat, 230 manat maaşını alırsan, mən də imkan yaratmışam, alternativ orada təhsil sistemi yaranıb. Orada alternativ repetitorluq sistemi var. Get, yaxşı müəllimsən, repetitor kimi pul qazan, yaxşı deyilsən, başqa üsullarla rüşvət al, başqa yollarla başını saxla. Azərbaycan vətəndaşı da buradan bu mesajı almalıdır ki, əgər ortada gizli iqtisadiyyatın legallaşması yoxdursa, əgər ortada korrupsiyadan və monopoliyadan imtina yoxdursa, əgər ortada iqtisadi islahatlar istiqamətində heç bir real addım yoxdursa və iqtisadi artımdan, büdcənin gəlirlərinin artmağından söhbət getmirsə, atılan addımların hamısı gözdən pərdə asmaq üçündür, yalandır, saxtakarlıqdır, o verdikləri və verəcəkləri il ərzindəki o 2 milyarda qədər pulu da devalvasiya və inflyasiya vasitəsilə hamısını bizdən, bu millətdən alacaqlar. Bugün üçün hələlik islahat adı ilə atılan addımların heç biri dərinə işləməyib, bugün üçün atılan addımların hamısı kosmetik, xalqı aldatmaq, süni şəkildə müsbət ümid yaratmaq və xalqı rahatladıb zaman qazanmaq üçün atılan addımlardır. Biz də məlumatlı, geniş dünya görüşlü xalq olmalıyıq, baş verənləri adekvat qiymətləndirməliyik və hökumətin bizi aldatmasına imkan verməməliyik.